Fiziki şəxslərin problemli kreditləri üzrə kompensasiya ödənişi və restrukturizasiya güzəşti ilə bağlı video təlimat. Maliyyə bazarlarına Nəzarət Palatasının rəsmi internet səhifəsinə daxil olmaqla kompensasiya ödənişi və restrukturizasiya güzəşti ilə bağlı məlumat əldə etmək mümkündür. 3w.fimsa.az və ya pk.fimsa.az. İnternet səhifəyə daxil olduqdan sonra növbəti addım olaraq sistemə giriş üçün kompensasiya məbləğini sorğulanı sıxmaq lazımdır. Sistemə giriş üçün borc alanın şəxsiyyətini təsdiq edən sənədin seriya və nömrəsi, doğum tarixi, sorğu edənin mobil telefon nömrəsi və şifrə daxil edilərək daxil ol düyməsi sıxılır. Əgər şifrə yoxdursa, şifrə əldə et əmrindən istifadə etməklə açılan pəncərədə mobil telefon nömrəsi daxil edilir və həmin nömrəyə SMS vasitəsilə şifrə göndərilir. Yadda saxlayın ki, sistem tərəfindən hər mobil nömrəyə ancaq bir şifrə verilir. Bu səbəbdən növbəti daxil olmalar zamanı eyni şifrədən istifadə olunmalıdır. Məlumat üçün bildirək ki, sistemə daxil olan hər bir şəxs ən çox 5 fərqli borc alanın məlumatlarını sorğulaya bilər. Sistemə daxil olarkən açılan səhifənin əsas məlumatlar bölməsində fiziki şəxsin şəxsi məlumatları ilə birlikdə ona hesablanmış cəmi kompensasiya, güzəştə görə kompensasiya məbləğinin azaldılan hissəsi, borcların ödənilməsinə yönəldilən hissə, vətəndaşa çatan hissə və restrukturizasiya məbləği kimi ümumiləşdirilmiş məbləğlər əks olunur. Cəmi hesablanmış kompensasiya bölməsində fiziki şəxsin 21 fevral 2015 və 21 dekabr 2015-ci il devalvasiya tarixlərində xarici valyutalarda banklara olan əsas kredit borcları və həmin borclara hesablanmış kompensasiyalar barədə ətraflı məlumatlar öz əksini tapır. Güzəştə görə kompensasiya məbləğinin azaldılan hissəsi bölməsində fiziki şəxsə kredit təşkilatları tərəfindən edilmiş güzəş məbləğləri ilə bağlı ətraflı məlumat öz əksini tapır. Ödəniş müddəti keçmiş, əsas kredit borclarının ödənilməsinə yönəldilən hissə bölməsində fiziki şəxsin 1 mart 2019-cu il tarixinə kredit təşkilatlarına olan gecikmiş kredit borcları, həmin borcların azaldılmasına yönəldilən hissə və qalıq borclar barədə məlumatlar öz əksini tapır. Kompensasiyanın köçürüldüyü ödəniş kartının əldə olunacağı kredit təşkilatları bölməsində fiziki şəxsin hansı kredit təşkilatından hansı məbləğdə kompensasiya ala biləcəyi barədə məlumatlar öz əksini tapır. Restrukturizasiya olunması təklif olunan kreditlər bölməsində fiziki şəxsin qeyd olunan şərtlərə cavab verən kreditləri barədə məlumatlar öz əksini tapır. Qeyd edək ki, bu kreditlər üzrə yenidən restrukturizasiya əməliyyatı aparıla bilər. Fiziki şəxs bütün məlumatlarla tanış olduqdan sonra səhifəni PDF formatda öz kompüteruna yükləyə, çap edə və öz şəxsi elektron poçt ünvanına göndərə bilər. Qeyd edək ki, əgər fiziki şəxsin kompensasiya və restrukturizasiya məlumatlarının dəqiqləşdirilməsi prosesi davam edirsə, bu barədə fiziki şəxsə müvafiq xəbərdarlıq bildirişi verilir. Sistemdən çıxış etmək üçün çıxış düyməsi sıxılır. Əlavə sual yarandığı təqdirdə istifadəçilər 966 çağrı mərkəzinə müraciət ünvanlaya bilərlər.